Ata, nə olub? Kəs səsini. Neyinsən burada? Heç ata uzanmışam. Görürəm bala, kor deyiləm uzanmısan. Görürəm. Prosta niyə bu vaxt uzanmısan? Nəcə? Hə? Heç nə də belə bir pikarsılıq ona görə. Dur gəl kömək elə mənə tez elə. Dur. O nə salfetka doğru yerdə? Girib həm də burnumu silmişəm. Burnunu silmirsən. Yaxşı. Gəl cəhənnəm ol tez elə. Davay brat, sağ ol. Kimlə danışırsan? Dostumla. Səhərin göz açılmamış. Nə olacaq? Nə dostu hələ? Əmdullah sinif yoldaşım. Dost. Yaxşı. İyi çıxacaq ya. Oo, Tural bəy, çıxa bildiniz hamamdan axır ki, çıxa bildiniz. Təbrik edirəm sizi. Düz 45 dəqiqədir sən hamamda çimirsən. 45 dəqiqədir gidrofor özün lezvalayır orada. Suyu da bağlamamısan 45 dəqiqə. Nə olub ki? Ay ata, tərləmişdim ona görə çimmişəm. Tərləmişdir. Nəsə bir gərgin bir münaqişə baş verir. Bir gərgin bir münaqişənin içərisindən çıxmısan. Tər aparmışdı səni. Səhər səhər imsaka yaxın da çömürdün. Nə məsələdir bu? Günahlarımı yuyursan, sən nə edirsən? Estağfurullah. Afrikada camaat sənə görə qırılır, susundan. Allah, deyirəm də sən. Sən nəsə hamamda sən başqa işlərlə məşğulsan. Sən çimmirdin orada. Eybi yox. Ya.